Hipnozla siqareti tərgitmək mümkündür. Türkiyə tütünə bu cür yox deyir. Tokat Universiteti rəhbərlik və psixoloji məsləhət bölümü müəllimi dosent doktor Əhməd Ərdəm hipnozla siqareti tərgitməyin mümkün olduğunu və hipnozun əslində beynimizin bizim üçün yaratdığı yeni bir reallıq vəziyyəti olduğunu qeyd edib. Hipnozun latınca mənası yuxu olsa da, tam olaraq yuxu vəziyyəti deyil, əksinə şuurun daha yüksək səviyyədə fokuslaşmasıdır, deyə doktor bildirib. Diş çəkdirməkdən qorxanlar, ürək bulanması və ağrı ilə bağlı psixoloji problemlər yaşayanlar, iynədən çəkinənlər hipnozla bütün bunlardan qurtula bilər, deyə həkim əlavə edib. Əhməd Ərdəm qeyd edib ki, hipnoz cinsi müalicələrdə, kəkələmədə də effektiv istifadə olunur. Doktor həmçinin əlavə edib ki, hipnozun insanları filmlərdəki kimi istəmədikləri bir şeyi etməyə məcbur etmək gücü yoxdur.